Füzulidə xeyli sayda silah-sursat aşkar edilib. İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah-sursatların aşkar edilməsi məqsədilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə Regional qrupundan verilən məlumata görə, Füzuli rayon polis şöbəsinin əməkdaşlarının bu günlərdə keçirdikləri daha bir nəzarət profilaktiki tədbir uğurla nəticələnib. Polis əməkdaşları rayonun işğaldan azad edilmiş ərazilərində 5 avtomat, 2 qumbara atan, 14 müxtəlif markalı qumbaralar, silah sandıq, əleyh qazlar, alışdırıcılar, eləcə də 985 ədəd müxtəlif çaplı güllələr və digər döyüş sursatları aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Ayşə Məmmədli, Novruz Vaqifoğlu, Dünya TV.